Ukrayna Prezidenti aparatının rəhbərinin müşaviri Aleksey Arikovic deyib ki, Rusların danışıqlarda davranışı onların qoşunlarının döyüş meydanındakı uğurundan asılıdır. Onlar indi daha təvazökar və sakitləşirlər. Gündemaz haber verir ki, Arikovic'in sözlerine göre Rusya ordusu öz siyasi rehberliğine yalan danışır ve hiçbir real itki barədə məlumat vermir. Ukrayna rəsmisi deyib ki, onlarda olan məlumata göre artık 6 Rus generalı öldürülüb, ama məlumat sızır. O zaman onlar bu danışıqlarda çok təvazökar olacaklar. Ukrayna rəsmisi əlavə edib ki, danışıqlarda qayda bilədi. Heç olmasa nəsə almaq üçün daha çox tələb edib. Kampaniyanın ikinci günündə danışıqlar təklif etdikləri zaman onların tələbləri ilə indiki tələbləri müqayisə edək.